Atropatena'nın qonşu dövlətlərlə münasibətləri. Atropatena və Selevkilər. Makedoniyalı İskəndərin vəfatından sonra yaranan dövlətlərdən biri də Selevkilər dövləti idi. Eradan əvvəl 223-cü ildə Selevkilər dövlətində hakimiyyətə gələn 3-cü Antioks qonşu əraziləri işğal etmək üçün yürüşlərə başladı. O, Atropatenanı asılı vəziyyətə saldı. Eradan əvvəl 2-ci əsrin ortalarına yaxın Roma Respublikası Aralıq dənizi hövzəsində ən güclü dövlətə çevrilmişdi. Roma öz hakimiyyətini Aralıq dənizi hövzəsində daha böyük ərazilərə yaymağa çalışırdı. Ona görə də Selevkilərlə Roma dövləti arasında müharibələr baş verirdi. Eradan əvvəl 190-cı ildə Maqneziya adlı yerdə Romalılar Selevkiləri məğlubiyyətə uğratdılar. Selevkilər dövləti parçalandı. Atropatena dövləti yenidən müstəqil oldu. Atropatena, Parfiya, Atropatena, Roma münasibətləri. Atropatenanın qonşuluğunda olan Parfiya dövləti Selevkilər dövlətinin zəifləməsi nəticəsində meydana gəlmişdi. Eradan əvvəl 2-ci əsrdə artıq güclənmiş olan Parfiya və Roma dövlətləri Ön Asiyada ağalıq uğrunda mübarizə aparırdılar. Parfiya və Atropatena Romanı öz müstəqillikləri üçün təhlükə hesab edirdilər. Romaya qarşı mübarizə Atropatena ilə Parfiyanı bir-birinə yaxınlaşdırmışdı. Eradan əvvəl 1-ci əsrin 1-ci yarısında Romanın işğalçılıq siyasəti güclənir. Romalılar Lukul və Pompeyin başçılığı ilə şərqə hərbi yürüşlər etdi. Bu yürüşlər zamanı Atropatena Romadan asılı vəziyyətə düşsə də, ölkəni Romalı canişinlər deyil, yerli hökmdarlar idarə edirdilər. Eradan əvvəl 1-ci əsrin ortalarında Roma ilə Parfiya arasında münasibətlər daha da kəskinləşdi. Eradan əvvəl 53-cü ildə müharibəyə səbəb oldu. Parfiya qoşunları Romalıları məğlubiyyətə uğratdılar. Hərb meydanında 20 mindən çox Roma döyüşçüsü həlak oldu. Həmin döyüşdə Atropatena dövləti Parfiyanın tərəfində idi. Qədim Yunan tarixçisi Strabon yazırdı ki, hərbi gücünə görə Atropatena çox qüvvətli bir ölkədir. O döyüşə 10 min süvari, 40 min piyada çıxara bilər. Bu, o dövr üçün çox böyük hərbi qüvvə idi. Roma ilə Parfiya arasında müharibə bununla bitmədi. Eradan əvvəl 38-ci ildə baş verən döyüşdə bu dəfə Romalılar Parfiyalıları ağır məğlubiyyətə uğratdılar. Eradan əvvəl 36-cı ilin yayında Roma sərkərdəsi Antoni Parfiya üzərinə hücuma keçdi. Lakin o naməlum səbəbdən Parfiyanın paytaxt şəhəri Ktesifon tərəfə deyil, şimala üz tutdu və bu istiqamətdə irəliləyərək Atropatenaya çatdı. Antoni Atropatenanın şəhərlərindən biri olan Fraspaya hücum etdi. Fraspa Atropatena hökmdarının qış iqamətgahı idi. Şəhər yaxşı müdafiə olunurdu. Ona görə də uzun sürən mühasirə heç bir nəticə vermədi. Romalılar geri çəkildilər. Bu döyüşlərdə Antoni 35 min nəfərə yaxın əsgər itirdi və Atropatenanı tərk etməyə məcbur oldu. Eradan əvvəl 1-ci əsrin sonlarında Atropatena ilə Parfiya arasında münasibətlər pisləşdi. Parfiya Atropatenanı özünə tabe etməyə çalışırdı. Belə bir şəraitdə Atropatena Roma ilə dostluq münasibətləri yaratmağa səy göstərdi. Lakin bütün bu səylərə baxmayaraq, Parfiya Atropatena dövlətini öz nüfuz dairəsinə salma niyyətindən əl çəkmədi. Eramızın 20-ci ilində Atropatena Parfiyanın, yəni Arşakilər sülaləsinin hakimiyyəti altına düşdü. Parfiya dövlətinin süqutuna qədər Atropatena bu dövlətin tərkibində qaldı.